Salam, informatikadan Dövlət İmtahan Mərkəzinin keçirdiyi 2020-ci il 2 fevral sınağının izahına başlayırıq. Burdakı suallar sizin üçün çox önəmlidir. Ona görə yaxşı bir şəkildə qulaq asırsınız və sualları yadda saxlamağa çalışırsınız. Deməli, 51-ci sualdan başlayıram. Sürətli keçəcəm bəzi nəzəri sualları. Kompüterin aparat təminatının əsasını təşkil edir deyir. Biz artıq bilməliyik ki, hardware bizim kompüterimizin aparat təminatının əsasıdır. Yəni nə olmalıdır? düz cavabımız olmalıdı bizim qurğular, yəni d variantı. Bu sualda məncə artıq problem yaşamamalıyıq deyə çox üzərinə qalmıram. Qəlmimdə biraz da qanunlaşdırım, ondan sonra keçirəm növbəti suala. Deməli 51-ci sualı bildik, qurğular olaraq. Gəli keçək 52-ci suala. Windows 7 Əməliyyat sistemində pəncərlərin hansı növləri var deyir. Windows 7 Əməliyyat sistemi olmuş olsa belə, onsuz da bu pəncərə növləri ortaqdır deyə Yəni burada bunun üzərində qalıb bu səhifəni izahını deyirəm sizə. Aralıq pəncərəsi dəylən bir şey bizdə yoxdur. Baxın, ümumiyyətlə Windows olsun, MacOS olsun, fərqi yoxdur. Bu əməliyyat sistemlərimizdə ortaq olan şeylərdən biri sistem və tətbiqi proqram pəncərəsinin olmasıdır. Tətbiqi proqramlardan məsəl üçün Photoshop olsun. Photoshopu açanda özünüz də görə bilərsiniz fərqli-fərqli kompüterlərdə. Hamsında eyni növ pəncərə açır. Yəni bu həmin o şirkətin özünün özəlliyidir ki, həmin o görüntünü özü seçir. Ona görə sistem və ya hər hansısa bir tətbiqi proqramın pəncərəsi bütün əməliyyat sistemlərində eynidir və bu pəncərə növü hər birində var. Deməli ikini götürdük. Sonra köməkçi pəncərə deyilən bir şeydən danışmırıq biz. Şuraya, sorğu sisteminin pəncərəsi. Sorğu sisteminin pəncərəsi nəyə kömək edir bizə? Hər hansısa bir məlumatı faylı axtaranda, onunla bağlı kömək pəncərəsi fidan açılanda sorğu sistem pəncərəsi deyəndə Söhbət həmin o kömək üçün, yardım üçün, hər hansısa bir şeyin axtarışı üçün açılan pəncərəyə deyilir. Oldu? Yəni 4 də var bizdə. Sonra baxın sənəd pəncərəsi. Sənəd deyəndə sırf Word sənədindən getmir söhbət. Məsələn biz Photoshopun özündə hər hansısa bir fayl yaradırıqsa, şəkil yaradırıqsa, o şəkli açırıqsa, açılan zaman şəkil hər hansı bir proqram daxilində açılır. Həmin o şəklin açıldığı pəncərəyə biz deyirik sənəd pəncərəsi. Və vaxtilə Word proqramından yaraddığımız, deyək ki, hər hansı bir fayldır. Həm o faylı biz PDF-ə çevirdik. O fayl hər hansı bir PDF proqramı açılırsa, ona da bir sənəd pəncərəsi deyə bilərsiz. Yəni faylların ümumi digər proqramlarda istifadə olunan açıla bilən faylların pəncərləri sənəd pəncərləridir. Hər hansı bir sənədin pəncərəsi mənasında. Ona görə bizdə beş də var. Sonra dialoq pəncərəsi. Bu da nədir? Mən məsəl üçün baxın, hal-hazırda bir PDF faylının üzərində düzəliş edirəm. Götürüb Kompyuterdə x-a vursam, burdan x-a vursam. Artıq soruşacaq ki, yadda saxlamaq istəyirsən bu fayla? Ekranı birdən dialoq kimi pəncərə çıxacaq. Deyəcək bizə, hə, yoxsa yox. Yəni mən də seçəcəm. Əgər yadda saxlamaq istəyirəmsə, yadda saxlayacağam. Gəlin sifər artıq faylınızı açsanda üzərində yazılmış formada bizə bu şəkildə görsənmiş olacaq. Deməli, bizim pəncərlərimizdə nə olmuş oldu? 2 4 5 6 olmalıdı A variantı. Keçdik növbəti suala. 53. Doğru mülahizələri seçməliyik. Düzdür, burada XL 2010 yazılıb, amma mən bunu elə hər hansı bir XL proqramında göstərmək olacağam bir-bir. Oradan bilmiş olacağıq. Deməli, bir də de yazub ki, backspace əmri vasitəsilə sətri və yaxud da sütunu silmək olar. Görənc biz XL proqramında ümumiyyətlə backspace əmri ilə sətri, sütunu silirik, yoxsa onun içərisindəkiləri. Gəl indi bir dənə XL proqramına, məsələn, baxın buralardan özümə nə gəldi yazacağam reklam olsun. 2020 yazdım belə bir şeyi, düzdür? Bu bizdə bir dənə sətirdir. Bu sətiri seçməyim üçün gərirəm baxın, sətirin bu başlığı hissəsində burada saxlayıram mı azun göstəricisini. Bir dənə sol düyməyə klik eləyən kimi bu sətiri bütövlükdə seçmiş oluram. İndi görək biz backspace-ə klikləsək bu sətir silinəcə yoxsa yox. Baxın, klik elirəm, görün üçüncü sətir yox olur yoxsa yox. Üçüncü sətir yox olmadı, düzdür? Nə baş verdi? yazdığım o 2020 FC yazmaq istədim elə zətn üstünə yazmışam içində yazdığım bu qısacası simvollar silinmiş oldu backspace ilə amma 3-cü sətir silinmədi ki oldu ona görə biz buna Excel proqramında sətir silmək olar demirik oldu deməli keçirəm qayıdıram suala görəs backspace əmri vasitəsilə sətir və ya xətt üstünü silmək olmaz burada amma onlar yazılıb deməli bu bizdə yanlışdır bəs backspace nəyi sildi sətirin içərisindəkiləri sildi Sətirin silməyi bitirdükdə həm o üçün yoxa çıxmaq edə. O da olmadı. Oldu. Bir sətf deməli. Burası seçilmiş sətirdən yuxarıya sətir əlavə etmək olmaz deyir. İndi baxaq görək, seçilmiş sətirdən yuxarıya sətir əlavə edə bilirik yoxsa yox? Bu məlumatımı düzəlddim mən qəşəyi. Görsən 2020 yazacağdım. Aha, yazdım. Yəni fərq yoxdur. Hansı bir məlumat təd edirsiniz? İndi seçilmiş deyir ki, bu sətirdən yuxarıya bir də suala qayıdıram. Yuxarıya sətir əlavə etmək olmaz deyir. İndi görək biz görəsən bu sətirdən yuxarıya boş bir sətir əlavə eləyə bilərik yoxsa yox? İndi gəlirəm sətir əlavə eləməyim üçün. Görürsüz, Home lent tabındayıq. Sətir sütun Excel proqramının əsas özəlliyidir. Deməli elə buralarda bir yerdə olacaq əlavə etmək. Baxın, Insert var burada. Gəldim bura. Görürsüz burada nə var? Vərəqə sətir əlavə elə İndi mən fikirləşirəm ki, görəsən mən bu sətiri əlavə eləyəndə bu seçdiyim 3-cü sətirdən yuxarıya əlavə olunacaq sətir yoxsa aşağıya əlavə olunacaq? İndi baxın, əlavə eləyirəm. Fikir verdisə nə oldu? Həmin o seçdiyim sətir var axı, 3-cü sətir. Artıq 4-də görsəndi. Görəs belə idi əvvəlcə. 3-cü sətir buydu. Artıq bu 4-də görsəndi. Ona görə ki, mən bu seçilmiş sətirdən yuxarıya 1 sətir əlavə elədim. Oldu? bir dənə sətir əlavə elədim. Artsaq yuxarıya bir dənə yeni sətir əlavə olmuş oldu bu düşdə aşağıya. Amma yadda saxlayın ki, nömrə vəziyyəti dəyişmir. Avtomatik olaraq özü həmişə 1 2 3 4 formasında sıralanmış olur. Amma əsas olan nə oldu? Gördük ki biz seçilmiş sətirdən yuxarıya boş bir sətir əlavə eləyə bilərik. Amma aşağı əlavə eləyə bilərik yox. Deməli, Excel proqramında yazı olan, mətn olan sətirin yuxarısına sətir əlavə olunur, aşağısına yox. Oldu. Am burda baxın yazılıb ki, yuxarıya sətir əlavə etmək olmaz. Am biz gördük ki, olar. Ona görə nə olmuş oldu? Bu da bizdə səf olmuş oldu. Davam keçdim 3-cüyə. Seçilmiş sütundan sağa sütun əlavə etmək olmaz. Görək olar yoxsa yox. Gəldim. İndi bu sətirə sütuna yazıram. Hər hansı bir məlumat yaza bilərsiz. Məsəl üçün yazdım A, B, C. Çox uzatmıram. Seçdim bunu. İndi gəldik yenə insertdən Görürsüz bu səfər sütun əmri aktivdir. İndi düşünürəm ki, görəsən əlavələsəm sağ sütuna boşluq əlavə olunacaq, yeni bir boş sütun əlavə olunacaq, yoxsa sol tərəfə? Yəni bunun işarələmiş sənin sağına sütun əlavə olunar, yoxsa soluna? İndi əlavə eləyək görək. Baxın. Nə baş verdi? Görürsüz, əvvəl bizdə C-də yazı var idi. Biz artıq insert columns deyən kimi nə oldu? Sol tərəfinə yeni bir sütun əlavə olunur. Baxın. Görürsüz sol tərəfinə yeni birdən sütun, boş sütun adı olundu. Burdakı yaz artıq xara keçdi, keçmiş oldu avtomatik də sütununa. Oldu. İndi gəldim suala. Nə demişdi? Demişdi seçilmiş sütundan sağa sütun əlavə etmək olmaz, düzdür? Sağa əlavə etmək olmur. Hara olur? Sol olur. Görürsüz ona görə də sola əlavə olunduğuna görə biz bunu artıq düzgün götürürük. Çünki fikir versəzsiz, fikir versəsiz. Görürsüz boşluq sola əlavə olundu. O deməkdir ki, sağ əlavə etmək olmur da boşluğu fayl əlavə etmək olar. Olduğu ona görə bunu götürdük. Sonra iş vərəqini insert tabından əlavə etmək olar deyir. Amma baxın biz iş vərəqini hər hansı bir vərəqə əlavə ediriksə home tabında yox, düzdür? Ya bu plusdan istifadə etməliyik. Ya shift F11-dən istifadə etməliyik. Ya da ya da baxın elə home tabında nə yazılıb insert sheet bunu istifadə etməliyik. Oldu. Digər klaviatura formasında mən göstərə bilmirəm, çünki məndə fərqli əməliyyat sistemi dəyə, onlar keçməyəcək. Oldu? Bunları bilmiş olduqtu. Mən iş fərqini harda əlavə edirik biz? Əlavə edirik bizim Home lent tabından. Ona görə 4-də insert səhvdir. Bu getdi. Belə qarşıdan çıx yazım səliqəli olsun. İş fərqini Home lent tabından silmək olar. Yazıb burada indi bunu yoxlayaq. Baxın, gəldik. Delete var burada, düzdür? Görsərdədir, pomdadır. Həqiqətən də iş vərəqini. Məsəl üçün baxın, 3-cü seçmişik də bu aşağı hissədə. Silirəm burdan. Məsəl üçün baxın, delete shit. Görs getdi. 2 dənə vərəq qaldı. Bunu da silsəm Görs sildim, delete shit, getdi. Görs bayaq ki, üzərinə iş apardığımız vərəq gəlib bizdə görsənmiş oldu. Oldu? Deməli, home line tabdan silmək olar. Bu doğrudur. Bunu ötürdük. Buraya yazıb ki, yenə sətir və ya sütunu home tabından gizlətmək olar. Baxaq. Gəldik. İndi ümmi baxsanız bu hissədə görürsüz insert var idi. Sonra delete var idi. Bir də baxın burada format var. Bu format hissəsindən, format hissəsindən, hide and hide hissəsindən biz hər hansısa bir baxın sətiri, sütunu, vərəqi gizlədə bilərik. Məsəl üçün görürsüz bu hissəyə vurdum, seçdim də sütunu. İndi format hissəsindən Görsəmin sütununu gizlədəcəm. Görürsüz gizlətdim. Sanki yığılmış qaldı burada. Oldu? Gizlənmiş oldu. İndi baxın qaytardım. Təzədən bizə görsəmiş oldu. Təbii ki, nəyin köməyindən? Ctrl Z-in köməyindən qaytarmış oldum. Və yaxud da bu istilərdən də istifadə eləyə bilərsiniz. Oldu? Deməli, Home Lin tab-ınla həqiqətən də gizlətmək olur. Nə oldu? 3 5 6 olmuş oldu bu səhifəmizdə. Deməli, bunu aşağı elirəm. Bunu bilmiş olduq. D variantı gəldiyin də 54-cü sualımıza. Kompüterə quraşdırılmış insilyasiya olunmuş bütün proqramlar topsu necə adlanır? Təbii ki, olmuş olacaq. Proqram təminatı. Ümid edirəm ki, bunda bir problem yaşamamışıq. 55-ci sual çox-çox maraqlı, mənim bəyəndiyim bir sualdır. 5 sətir və 5 sütundan ibarət cədvəl verilib. Görürsüz? Tez gəlirik bunu praktik olaraq görməyimiz üçün. Bir dənə özümüzdən Word proqramından Bir dənə cədvəl yaradırıq. Görürsüz insert-dən bu məndə düzdür, yeni Word-dür. Amma biz 2010-u öyrənmiş oluruq. Amma onunsa cədvəl yaratmaq hissəsi, cədvəllə bağlı əməliyyatlar dəyişmir. Deməli bu proqram daxilində sizə göstərərəm. Görürsüz 5x5-ə deyir cədvəl yaradılıb. Yaratdım. Bu cədvəl mənim belə xoşuma gəlmir. Biraz da böyüdürəm. Belə yaxşı görsənsin deyə. Suala qayıtdım. 5 sətir və 5 sütundan ibarət cədvəl verilib. Əla. Allah canınıza sağələrsin. Bura qədər çəkstik, düzdür? İndi birinci sətrin bütün xanaları seçildikdən sonra görürsüz merge cells əmri icra olunub. Bura qədər ayırdım. Və fikir versə tərcümə də eləyib bizim üçün. Xanaları birləşdir baş üstə. İndi baxın birinci sətrin bütün xanaları seçildikdən sonra xanalar birləşdirilib. Gəlirəm. Bu birinci sətrin bütün xanalarını seçdim. Mausun sol düyməsini əlimi buraxmamışam hal-hazırda. Birinci sətrin bütün xanalarının 5 dənə xanasını seçdim. İndi nə olunub deyirdi? Merge cells. Düzdür? Yəqin layout-dan əlavə açılmış link tabından. Bu hissədə bizdə olmuş olacaq. Axtarıram. Görürsüz bu hissədə merge ses var. Buna klik elyən kimi nə oldu? Xanaları birləşdirdi. Yəni nə alınmış oldu? Bir dənə belə bir uzunsov düzbucallı formasının xana alınmış oldu. Əla, bura qədər həll elədik. İndi davamını oxuyuruq. Bu əmr icra olunduqdan sonra 3-cü sətir seçilmiş və aşağıdakı əmr icra olunmuşdur. Üçüncü sətiri seçirik əvvəlcə. Üçüncü sətir budur. İndi qaydıram hansı əmr icra olunub? Yer split cells. Baxın, number of columns on 10, düzdür? Ümumi sayını verib burada, amma sətir sayı 1. Sütunların sayı 10 eləyəcək. Sətirin sayıma dəyişməyəcək. Elə bir dənə formada qalacaq. Yəni təkraram, deyir ki, üçüncü sətir seçilib, sonra bu xanaları split eləyib, yəni ayırıb bir-birindən bölüşdürüb. Bağır biz mərc birləşdirirdik, indi bölüşdürürük. Görək indi həmin bu 3-cü sətirinizi seçib bunu eləyəndən sonra nə baş verəcək. Mənim hələ o praktik olaraq baxmamışam əvvəl. Buna görən kimi ağlıma gəlir ki, 3-cü sətirə 10 dənə sütun əlavə eləyəcək. Amma sətir olaraq elə bir dənə sətir qalacaq. Sətir sayı dəyişməyəcək. 10 vursun 1, 10 dənə xana deməkdir bu. İndi baxaq. 3-cü sətiri seçmişik. Görürsünüz, baxın, split cells. Yəni xanaları bölüşdür. Buna vururam. Fikir verin. Görürsüz burada elə avtomatik 10 dənədir də hal hazır ki vəziyyətdə. İndi bunu 20 dənə yazsam, həmin o seçdiyimiz 3-cü sətri var ha, 20 dənə sütuna böləcək ancaq 3-cü sətri. Oldu? Görürsüz baxın məsəl üçün bunu götürüb 2 eləsəm, 3-cü sətrin ortasına bir dənə xətt əmələ gələcək. Yəni 2 dənə sətrə bölmüş olacaq 3-cü sətri. Amma bizə nə lazımdır? Bir sətr formasına qalsın, 10 dənə sütuna bölünsün. Baxın indi, fikir versə 3-cü sətr yerindədir də, düzdür? Ağığım 1 2 3 4 5 6 7 8 9 0. 10 dənə oldu sütuna bölündü. Yəni 10 vurusunun 1-i qədər xana əmələ gəldi burada. Nəticə ətrafilə deyir ki, bizdə sualda nə deyir? Əmirlərin icrasından sonra cədvəldə neçə xan olar? Gəlib sayacaqsınız. Görürsüz 5 dənə bu, düzdür? 5 dənə bu, 5 dənə də bu. İkinci, 4-cü, 5-ci sətirlər 15 elədi. Sonra 10 dənə burada 25 Bu xərdə də bir dənə nə oldu? Olmuş oldu 26. Mən 26 dənə bizdə xana qalmış olacaq. Oldu? Görürsüz 26. Yəni B variantı olaraq tapmış olduq. Qısa olaraqdirsə bir də baxa bilərsiz. Baxın, 5x5-ə cədvəl yaradılmışdı. 1-ci sətri seçdik, merge silsələdik, xanaları birləşdirdik. 3-cü sətri seçdik, neynədik? Bölüşdürdük. Nəyə bölüşdürdük? Bir sətirə, 10 sütuna. Yəni bir sətirdirsə, elə sətir bir dənə qalacaq, dəyişməyəcək. 10 dənə sütun əmələ gəldi içərisində. Sadəcə gəldi bunları saydı. Oldu. Yəni siz imtahanda götürüb cədvəl əlavə eləməyəcəksiniz ki. Mən fikirləşəcəksiniz ki, 5x5-ədirsə 25 dənə xana var, düzdür? Yazım burdan. 25 dənə xana var. Düzdür? Bu 25 dənə xananın lap görürsüz özünüzdən də götürüb çəkə bilərsiniz burdan. Görürsüz bu formada 2 3 4 5. Düzdür? 1 2 3 4 5 5-in 5-ə. Biz 25 dənə xana var. 1-ci sətiri birləşdirirsə, düzdür? 25-dən 5-i çıxıram, 20 qalır. Bura bir dənə boş xana alınır, 21 dənə xana olur. Düzdür? Artıq 21 dənə xana var. Absessin içərisinə biraz pozum. Görs, artıq birləşdirib deyə olmuş olur. Bu çox gözəl şəkil olanda bilirəm. Oldu 21 dənə. İndi axırda da 3-cü sətiri seçir, buranı yəni buran artıq bir sətir 10 sütuna bölür. Yəni ümumi artıq əvvəlki vəziyyəti itir, 5-dən isə 10 dənə olur burada. Oldu? İndi baxın, 1 bura, 5 bura, 6 üstünə 10 gəldik, 16, sonra 5 gəldik, 21, 5 gəldik, 26. Yəni 26 dənə olmuş oldu. Çalışın təkrar-təkrar baxın, məncə elə çətin bir şey deyil. Keçdim indi növbəti suala. 56-cı sual. Ağqara kvadrat təsvir diri yaddaşda 50 bayt yer tutur. Təsvirin tərəfinin uzunluğu neçə nöqtədən ibarətdir deyə bizdən soruşur. Və cavablardan sadəcə birini seçməliyik. İndi biz bilirik ki, ağ-qara təsvirin monoxrom da bu. Hər bir dənə nöqtəsinin yaddaşdımı 1 bitdir. Çünki 2 dənə rəng varı burada, 2 2 üstü 1 olduğuna görə, hər nöqtənin yaddaşdımı 1 bit olur. Biz də nə edirdik? Məsəl üçün deyirdi ki, 128 vur 256 nöqtədən ibarət təsvir. Nöqtələri vururduq bir-birinə, sonra vururduq bir nöqtənin yaddaş tutma bərabər elirdik həmişə ümumi tutma. Düzdür? İndi baxın, həmin bu nöqtələrin yerinə heç bir şey vermir də bizdə. Deyir ki, kvadrat təsvirdir. Düzdür? Kvadratdır. Buranın qəşə hissələrsə, məncə buranın təmsilim rahat. Baxın, kvadratdır. Normalda o 128 x 256 filan var ha. O bir dənə düzbucaqlının eni uzunluğu kimidir? 228 * 256. Biz onun bütün sahəsini hesablamaq üçün həmişə bunları vurmuşuq bir-birinə, düzdür? İndi kvadrat təsvir deyirsə, biz bilirik ki, kvadrat təsvirin bütün tərəfləri bərabərdir. Yəni n x-dirsə, bunun uzunluğu da x-dır. Düzdür? Yəni nümunə üçün 10-un 10-a kvadratı var, 20-nin 20-yə kvadratı var. Desəydik ki, 20 vur 20 ölçülü kvadrat. Necə edirik? 20-ni 20-yə vuracağıq, düzdür? Amma indi deyir ki, bilmirik də nə qədərdir. Ona görə kvadratın tərəfi xdır deyə yazırıq x v olsun x. Görs kvadratın enini uzunluğuna vurduq. Vurulsun görs hər bir nöqtənin yaddaş tutumu, yəni 1 bit nəyə bərabərdir? Ümmi yaddaş tutumuna 50 bayta. Görs yazıram 50 bayt. İndi bura bitləndir, bura baytlandı. Qalır bir dənə bunu çevirmək ni x kvadratı vur 1 bit bərabərdir 1 bayt 8 bitdir. 58-ə vuranda eləyir 400 bit. 400 bit. Düzdür? Ni x-i burdan tapanda x kvadratı bərabər 400-ə, x də bərabərdir 20-yə. Deməli tapdıq ki, kvadratın bir tərəfin uzunluğu nə qədər imiş? 20 imiş. Yəni 20 nöqtədən ibarət imiş bizim təsvirimizin uzunluğu. Oldu? Yəni bunu Məsəl üçün siz ancaq görmüsüz, deyək ki 512 vur 512 nöqtədən ibarət təsvir. Bu şəkildə bir şey görmüsüz. İndi bu formasına eşitdiniz, özdə bu forması əslində daha rahatdır. Ona görə özünüzü qorxutmayın. Əgər belə bir çətinliyiniz varsa, bununla məğlə. Oturun təkrara-təkrar bunları, yəni bu şəkildə işləyin. Birsinin çevirmə probleminiz ola bilər ki, o əsas anlayışlar dərsləndəndir. Yəni o rayon yaxşı təkrarlamalsınız, amma yoxsa burdakılar konkret qaydadır. Ümumi nöqtə sayını tərəfinin eni uzunluğuna həmişə bizi vurmuşuq 1 nöqtən yaddaş tutumuna həmişə də bərabər olub ümumi həcmə. Oldu? B variantı, yəni 20 keçdik 57-yə qısa yolun silinməsi deyir, nəyin silinməsinə? Ə, əmələ gətirənin silinməsinə səbəb olur. New Windows əməliyyat sistemindən daha geniş bir şəkildə biz öyrənmiş olacağıq ki, və yaxud öyrənmişik ki, görəsən məsələsətin baxın, bir dənə deyək ki, fayldır. Bu ekranda yaddaşlı yer tutur, deyək ki, 3 GB. Yəni mə Windows əməliyyat sistemində ekranda olan fayllarımız C diskində yer tutur. Və C diski dolanda kompüterin başçısı sürəti zəifləməyə. Biz də həmin o sürət zəifliyirdi, kompüterin ekranından o faylları filan silməli oluruq. Amma istəmirik axı ekrandan silək. İstəyirik ki bu faylımız biz kompüteri açan kimi rahat görək, rahat əl çatın olsun bizim üçün. Amma bir yandan da istəmirik kompüterimizin həcmi də olsun. Ona görə nə edirik? Bu faylı qəşə C diskindən alırıq, D diskinə atırıq ki, D diskində dərinlərdə bir qovluğa atırıq ki, bizim C diskimizi yaddaşını doldurub bu C diskin yaddaşını doldurup dondurmasın kompüterimizi. Amma bir yandan da ekranda görmək istirdiy axı bu faylı, rahat açmaq istirdik. Ondan eynilərik. Onda bu faylın bir dənə qısa yolunu, shortcutunu, yarlığını yaradırıq və həmin o Yardlığın artıq ölçüsü məsəl üçün özünə atıram olur 1 kilobayt və onun yanında bir dənə ox işarəsi olur. Ox işarəsi indi macOS-a görə dəyişir, məsəl üçün MacOS-da bu formada, sol aşağısında olur. Oldu? Fərqi yoxdur bizdə, bunun yerisindən soruşulan deyil. Görürsüz belə bir ox işarəsidir. Artıq bu qısa yolun, shortcutun özünə ölçüsü çox aşağı olurdı hə. Bunun ekranda lap milyon dənə yerləşdirsən, C şey diski donan deyil. Oldu? Oğurlar, baxın 3 GB-a bəytlik böyük həcmli faylımız rahat də diskində qalır, kompüterin sürətinə mane olmur. Biz də ekranda olan bu fayla klik elyən kimi, qısa yolla klik elyən kimi, mausun ki, düyməsini 2 dəfə, e, sol düyməsini 2 dəfə. Onda artıq bizim gördüyümüz bu faylımız açılmış olur. Və biz qısa yol ilə istədiyimiz vaxt silədə bilərik. Siləndə təbii ki, fayl özü silinmir, fayl olduğu yerdə qalır. Yəni qısa yol nədir? Fayla sadəcə müraciətdir, keçiddir. Oldu, sanki bu nəyə oxşur? Mən sizə bir YouTube linki atıram ha. Həmin YouTube linki video deyil ki, düzdür? Həmin o YouTube linki YouTube-dakı videoya keçmək üçün keçiddir. Ona görə həmin o linkləri də bir qısa yol kimi baxa bilərsiz. Oldu? Niyə ki qısa yolun silinməsi nəyin silinməsinə səbəb olur? Təbii ki qısa yolun özünün silinməsinə. Fayl yenə olduğu yerdə qalır. Oldu? Yəni obyektə keçidin, obyektə istinadın silinməsinə səbəb olur. Oldu? Obyektimiz budur 3 GB-lıq fayldır oldu. Bu da artıq istinaaddır, qısa yoldur. Bizim dilimizdə istinaadda deyirlər buna. Deməli, E variantı olaraq 57-ci sualı bildik, gəldik 58-ci suala. Deyir, 6-mətni sənəd açılmışdı. Açılmış bütün pəncərlərin hamısının eyni zamanda ekranda görünüşü üçün hansı əməliyyat yerinə yetirilməli idi? Yadda saxlayın ki, ekranda bütün faylları görməyimiz üçün biz View lent tabından Arrange All əmrinə, yəni hamısını ekran boyunca nizamlaşdır əmrinə biz klik eləməliyik. İndi hal-hazırda mənim çoxlu sayda açılmış proqramım olmadığına görə, bunu rahat rahat göstərə bilmərəm sizə. Oldu? Həm də indi özüm göstərə bilmərəm, çünki ekranda dağınlıqda, aləmdə bir-birinə fayllar. Sonra günün mənim seçib tutadınızsa qoymasın deyən əmrlə belə şeylər. Görsün baxın, bu Arrange All hissəsinə klik eləndə çoxlu Word faylları açılmışsa, hamısı qəşə ekran boyunca nizamlanıb düzülmüş olacaq. Oldu? Keçdik. Sonra növbəti hissəyə. 50 9-cu suala. Elektron poçt ünvanına daxil olmaq üçün nə tələb olunur? Təbii ki, siz adicə Facebook-a, Instagram-a daxil olmağın nə lazım olur? İstifadəçi adı və parol, elə şeydir. O D variantı çox üzərinə qalmıram bunun. Gəldik. Kompüterin əsas xarakteristikalarını müəyyən eləyin. Baxın, kompüterin rəngi imkanları bizim nəyimizə lazımdır? Sonra kompüterin ölçüsü, böyüklüyü, təbii ki, bunun əsas xarakteristikası, xüsusiyyəti deyil. Yəni keyfiyyət göstəricisi deyil bunun program mənyəqsə. Sonra görürsüz bu hissə də yazılıb. Baxım, kadrların yeniləşmə tezliyi. Kadr nə üçündü? Video üçün nəzərdə tutulmuş bir şeydir. Ona görə bunu da yenə kompüterin ox xarakteristikasına, yüksək keyfiyyətinə əlaqəsi yoxdur, amma hesablama dəqiqliyi, görürsüz prosessorunun o hesab məntiqi işlərini, yəni daha dəqiq yerinə yetirməsi, görməsi, yəni prosessorla bağlı olan bir şeydir. Birbaşa siz bunu götürməlisiniz. Əmrlər sistemi yenə əmrlərə bizim göndərdiyimiz hər hansı bir əmrə tez bir anda reaksiya verilməsi, həm o sistemin güclü olmalıdı ki, yəni kompüter bizim üçün, yəni daha faydalı olmuş olsun. Sonra kompüterin yaddaş tutumu, təbii ki, məsələn hard diski, SSD, bunların yaddaş tutumu bizim üçün maraqlıdır, iş etibarlığı da, təbii ki, bizim üçün maraqlı olan əsas süxiyyətlərdir. Yəni nə olmalıdı 1 3 4 7 olmalıdı, doğru cavab olmalıdı bizdə. E variantı bu sualda gəldik. Hansı proqram və fayl və qovluqların disklərdə saxlanma strukturu üzrə funksiyaları həyata keçirir. Bu da baxın Windows Explorer proqramında, yenə Windows proqramından ya öyrənmişik ya da öyrənəcəyisiz sizlən ümmi, bütün qruplardan izleyenlər olacaq deyə bu şəkildə danışıram. Məsəl üçün biz bir dənə deyək ki, Windows əməliyyat sistemi olsun və ya da həttasa bir başqa əməliyyat sistemi olsun. Biz bir dənə faylı, qovluğu açanda elə qovluğu deyə ən yəni yaxşısı, qovluğu açanda qarşımıza bir pəncərə çıxır. Həmin o pəncərə, pəncərə. Proqram var deyə, pəncərə proqramı var deyə bizim qarşımızda açıla bilər. Windows-da da bu həmin o pəncərə proqramına biz Windows Explorer proqramı deyirik. Yəni klik elib bastığınız pəncərlərin hamısı Windows Explorer proqramının sayəsindədir. Əgər bu proqram olmasaydı, Biz Windows əməliyyat sistemində çoxlu-çoxlu pəncərlər görə bilməzdik. Oldu? Bir də bunu İnternet Explorer-la qarşılayanlar var. İnternet Explorer brauzerdir, bələdçidir. Oldu? Bunları artıq bilirik, WinRAR da utilit olduğuğunu yəqin ki, bilirsiz. 61-i bildik ki, Y variantıdır. Gəldik keçdik 62-ci suala. Klaviatura da Control Enter düyməninə düymələr, düymələr kombinasiyasını basdıqda nə baş verir deyə bizdən soruşur. Görürsüz Word 2010 proqramında. Biz götürüb Control və Enter-ə klikləmiş olsaq, məzmun göstəricisi harda olur olsun, səhifə boyunca. Yeniyəcək yeni bir səhifəyə keçid etmiş olacaq, yeni bir səhifə yaranmış olacaq. Oldu? Yenə Word-un qısa yolları çərçivəsində bunu da ilə praktik olaraq daha geniş görmüş olacaqsınız. Sonra gəldik biraz də rəlliyə. Sonra ASCII nədir? İnformasiya mübadiləsi üçün Amerikanın standart kodu təbii ki, olmayadı. B variantı. Yəni bu nəzər sular üzərində çox qalmıram. Olay obyektsəsi nəyi yadda saxlayır? Access proqramında demiş ki, multimediya verilənlərini, fayllarını, şəkilləri hamısı olay obyekt sistemini saxlanılır. Slayda cədvəl əlavə etmək imkanı proqramın hansı tabında yerləşir? Təbii ki, biz slayda cədvəli hardan əlavə eləyəcəyik? PowerPoint proqramında Insert lent tabından. Bunun fərqi yoxdur bu hətta Excel içində. Baxın. Excel içində vördüsündə PowerPoint-də eynanlaşdı. Burada bildik D variantı olaraq sonra bu getdi 65-ci sualdan sonra gəlir. 66-cı sual verilənlər bazası ilə işin effektivliyi üçün, verilənlər bazasının idarəetmə sistemini sistemi verilənlərin anlaşıqlığının yox, sonra aktuallığının arxivləşdirilməsinin yox. Görürsüz, bir dolğunluq var, bir də tamlığı var. Bunlar arasında da fərq var. Bir verilənlər bazasında access proqramında bizim məlumatlarımız tam olmalıdır. Doğrun odur ki, bir şəxs haqqında daha geniş bir məlumat vermək, daha geniş bir şəkildə həmin o şəxsin məlumatlarını əkslətdirmək bizə dolğunluq yox, bizim bazamızda məlumatımızın tam olub-olmaməğı vacibdir. Ona görə artıq bazanın keyfiyyətli bir baza olması üçün tamlıq məsələsi əhəmlidir. Digərlərini hamısını atırıq. Verilənlərin tamlığı təmin olunmalıdır, təmin edilməlidir. Oldu? A variantı. Yəni sizin məsəl üçün deyək ki, acə gedirsiniz, hər hansısa bir mağazadan paltar alırsınız. O paltarla bağlı onları sizə satmaq üçün orada barkottan keçirəndə. Həmin anda cədvəldə hər hansısa bir məhsulla bağlı, yəni geniş-geniş dolğun məlumatlar verilmir cədvəldə bazada geniş-geniş məlumatı əldə etmək üçün orada biz məsəl üçün page adlanan obyektdən istifadə edib internetə müraciət edib internetdən hər hansısa bir məlumat tapıb çıxarırıq, çıxarırıq. Amma cədvəlin özündə həmin o deyək ki, aldığınız paltarın ölçüsü, qiyməti, bu şəkildə məlumatların tamlığı lazım olur. Dolğunluğu yox, tamlıq deyəndə orada verilən hər hansısa bir cədvəldə verilən parametrlər üzrə bütün məlumatların olmasıdır, başqa heç nə yəni. Qısacası bildik, əzvərc bir sualdır, biraz uzatmış oldum bilirəm. Təqdimat hansı məqsədlə hazırlanır? Təbii ki, slaydlar nümayiş məqsədi ilə. Gərək bura blok çıxın verilmiş alqoritm əsasən dəyişənin qiymətini tapın deyir. S dəyişənin qiymətindən gedirsəvət. Burada düşməyib. A5-də B4-də. -dü. A-ya yazırıq 5, B-yə 4. 5 4-dən böyükdür. Hə deyirik. Gərək A-ya 5 yazırıq. 5 + 1 A oldu 6. A-nın son qiyməti artıq 6-dır. İndi A-ya 6-nı yazdıq. B-nin də qiyməti 4 idi. 6 dəfə 4 oldu 24. S-in qiyməti nə olmuş oldu? Olmuş oldu 24. Mə doğru cavab olmalıdı. Burda da 24, yəni C variantı. Keçdikcə sonra irəliyə doğru düzgün variantlara seçin deyir. Yaddaş daxili və xarici olmaqla düzdür, iki yerə bölünür. Sistem çipi prosessorla, yaddaş və periferal qurğuları əlaqələndirir. Düzdür, sistem interfeysi ilə gedir söhbət. Floppy diskin yaddaşı üçün 1.44 MB-dır, səhvdir. CMOS əməli yaddaşın daxilində yerləşir. Xeyr, səhvdir. Prosessor hesab və məntiq əməliyyatlarını yerinə yetirir. Düzdür, yəni olmalıdı. IRÇ5 məncə burada da bir problem yaşamamalıyıq. Gəldik keç irəliyə doğru. Nisbi ünvanı mütləq ünvanə çevirmək üçün hansı düymədən istifadə olunur? XL dərsinə öyrəndiyimiz, öyrənməli olduğumuz sualdı bizim. Görüş məsələ üçün hər hansısa bir ünvan deyək burada. Deyək ki, məsəl üçün bərabərdir A4 xanası qeyd etdim. Bu A4 xanasının qarşısına, 4-ün qarşısına, A-nın qarşısına dollar əlavələməyimiz üçün biz F4 düyməsindən istifadə etməliyik. Oldu? Hal-hazırda məndə yenə funksional düymələr klaviaturaımda olmadığına görə mən bunları sizin üçün burada eləyə bilməyəcəm. Amma Excel dərslində geniş formada göstərmişəm, oradan izləyə bilərsiz. Oldu? Sonra gəldim, bunu bildik. A variantı, keçdik 71-ci suala. Onluq say sistemdə verilmiş hansı ədədlərin ikilik say sisteminə təsviri zamanı birlərin sayı edir, sıfırların sayından 2 vahid çox olar. Bunları ya 2-yə bölə-bölə getməlisiniz. Elə onu bilsəz bəs elə kifayətdir, amma biraz sürətli yazmaq üçün əlavə olaraq bu sal artıq burdadır. Demənl izah edə bilərəm. Məsələn 34 bizdə 2 üstü dədər kimi göstərsək ən böyük 2 üstü 35 var deyə içərisin 32 var deyə ayırdım bunu. Yazdım 32 + 2 kimi. Yəni 2 üstü 5 + 2 üstü bir kimi. Baxın, ən böyüyü 2 üstdə 5 də, düzdür? Bu o deməkdir ki 5 + 1 qədər altında rəqəmdən ibarətdir. Bu ədədin ikilik sistemindəki yazılışı. Hardan bilirəm? Baxın, 5-ə qədər düzəcəm, nə mən bunu. 0 1 2 3, düzdür? Qısa yol formasında belə yazırdıq. 0 1 2 3 4 5. İndi baxın, 2 üstdə 5 var bizdə, aşağısına yazırıq 1. 2 üstdə 1 var deyə bizdə, birinin aşağısına yazırıq 1. Yerdə qalanların hamısına götürürük 0-ı qeyd eləyirik. Fikir verim 1 2 3 4 5 6 rəqəmli oldu bizim ikili sistemində yazılışımız. Yəni bundan sonra artıq üstündə ən böyük rəqəm neçədirsə burdakı ədədlərdən həmin o ən böyük rəqəmin üstünə 1 gələrək neçə rəqəmli olduğunu təxmin edə bilərsiz. Görürsüz 6 rəqəmlidir. Tez baxıram burdan üstünə 1 gəldim. Yazdım 6 rəqəmli. Düzdür? İndi 6 rəqəmlə neçəsi birdir? 1, bir, 2 dənəsi düzdür çünki bunların aşağısına yazırıq da biz birləri. Görürsüz ikisi 1-dir. 2 i̇ki dənəsi. Deməli 4 dənəsi də 0-dır. 2 dənəsi 1, 4 dənəsi 0-dır. 0-dır. Düzdür bu bütün ədədimizin. Dizen demişdi birlərin sayı, sıfırların sayının kifayət çox olsun. Amma bizdə baxın birlərin sayı 2 dənədir, sıfırların sayı 4 dənədir. Bu alınmır. Qəbə baxın 43-ü çevirirəm. 43-ün içərisinə ən böyük 32-dir. + yazabilə 32 + 11 kimi yazanda bunu 11-i özündə parçalayıram. İçərisinə ən böyük 8-dir. + 3 kimi yazanda bunu 3-ün içərisinə də ən böyük 2 + 1 qaldı. Düzdür? İndi görüs bu 2^5-dir bizdə. Bu 2^3-dür. Bu 2^1-dir, bu da 2^0-dır. Yenə ən böyük rəqəm 5-dirə mən bunu ikilik sistemdə yazanda altı rəqəmli bir ədəd almayacaq. İndi altı rəqəmli bu ədədin içərisində neçədən biri olacaq? 1 2 3 4. 4 dənə 1 olmuş olacaq. 4 dənə 1. 4 dənə 1. Amma 6-sından 4-ü biritsə, 2 dənəsi də 0 olmuş olacaq. 2 dənə 0. Bu o deməkdir ki, görüs birlərin sayı 4 dənədir, sıfırların sayı 2 dənədir. Birlərin sayı 2 vahid çox oldu. Buna görə artıq ikincisini götürməliyik. İkincisini götürdük. Sonra üçüncüdə 28 İndi 8-i yazaraq içərisinə ən böyük 2^4 16 var. 16+12 kimi yazanda 12-ni parçalayıram. Yazıram 8+4 kimi. İndi bu 2^4-dür. 2^4+ 2^3+ 2^2. İndi burdakı 4-dən bilirəm ki, üstünə 1 gələndə 5 rəqəmli ədəd almacaq. Düzdür? Bu 5 rəqəmli ədəddən neçədən isə 1-dir. 3 dənəsi 1-dir. Deməli 2 dənəsində 0 olur da avtomatik. 5 rəqəmlilikdir. 3 dənəsi 1 olacaqsa 2 dənəsi 0 olar. Birlərin sayı sıfırların sayı ilə 1 vahid çox oldu. Ona görə bu da getdi, bu da deyil. Oldu. Sonra gəldik 35-ə. Yazırıq bunu 32 + 2 + 1 formasında. 32 bizdə 2 üstdü 5-dir. Sonra 2 2 üstdü 1-dir, 1 də 2 üstdü 0-dır. Yenə bunun üstündəki 5-ə baxıram. Üstünə 1 gələndə 6 rəqəmli ədəd alınmacaq. Neçəsi 1 idi? 1 2 3 dənəsi 1 idi. Düzdür? İndi deməli 6 dənəsindən 3 dənəsi 1 olmuş oldu. Bizdən nəyi soruşurdu? Soruşurdu ki, 2 vahid çox olsun. Burada da 2 vahid çox olmadı. Düzdür? 3 vahid çox oldu. 6 dənəsindən 3 dənəsi 1 idi. Deməli yerdə qalan 3 dənəsi 0'dır. Onda bunu da götürdüm. 60 oldum. Oldu? Görsə bu da getdi. Buraya gəldik 5-ciyə. 39-u çeviririk. Yazırıq 32 + 7 kimi yazanda 7-ni də içərisində ən böyük 4 + 3 kimi yazanda 7-ni 3-ü də parçalayıram. 2 + 1 kimi yazıram. Yəni 2 üstülər kimi göstərdim yenə bunu. İndi 32 2 üstü 5-dir. Deməli burada 5 + 1, 6 rəqəmli ədəd almacaq. Bu dediklərimi yazın ha. Mən hamısını bir-bir yazmıram bir də artıq. Yəni siz 2-yə belə-belə də gedə bilərsiniz. Bir problem yoxdur oldu. Siz elə eləyin. Əgər sizə bu çox qəz gəlirsə, qəz gəlirsə bir başa eləyin. Oldu, sonra demin ki ay belə oldu, vay belə oldu, oldu. Deməli 32 2 üstü 5 idi. 5-in üstünə bir gəldinə 6 rəqəmli ədəd almacaq. Bu 6 rəqəmli ədəddən də 1 2 3 4 dənəsi 1 olacaq. İndi 6 dənəsindən 4-ü 1, 2-dənisi 0-dır. Burada görürük ki, həqiqətən də birlərin sayı, sıfırların sayının kifayət çoxdur. Əla, bunu da götürdük. Qaldı bir dənə sonuncu 51. 51-i də yazarıq. 51-in içərisində ən böyük ədəd 32-dir. 32 + 32 19 kimi yazanda bunu. 19-u da parçalayarıq, yazarıq 16 + 3 kimi, 3-ü də parçalayarıq, yazarıq 2 + 1 kimi. Niyə nə 32? 2 üstdə 5-dir deyə. 5 + 1, 6 rəqəmli bir ədəd alınacaq. 6 rəqəmlidən də 1, 2, 3, 4-ün 1-dir. İndi altıncı rəqəmlə 4-ü birdirsə, yerdə qalan 2 dənəsi 0-dır. Deməli, bu 4 dənə birimiz, 2 dənə 0-dan 2 vahid çoxdur deyə Bunda götürürük. Yəni nə olmalı cavabımız bizim 256. Oldu 2, 5 və 6. Olmalı idi 256. 71-ci sualdır. 72-ci sual. 72 sual. Elektron cədvəlində sum A2 A4 düsturunun qiyməti. Görürsüz A2 2. A4. A2-dən A4-ə qədər A2 + A3 + A4 nəyə bərabərdir? 16-ya bərabərdir. 16. sum toplamağı idi, düzdür. Eğer average A1, A4 düsturunun kıymeti 5'e beraber olarsa, ne average nedir? Toplayıp sayına bölmek. A1 plus A2, A1'den A4'e kadar yazıram. Plus A3 plus A4. Sayına bölürük. 4'den xanada 4. Bərabər olur 5'e. Düzdür. İndi 9-u 4-ə böləndə 5 eləyir, 20-ni 4-ə böləndə 5 eləyir. Düzdür? Ona görə də deməli yuxarı 20-dir ki, 4-ə bölüb 5 eləyib. Görürsüz? Bu düsturdan çarpaz vururam olar, çarpaz bura vura bilərik. Tapırıq ki, bu 4-ün cəmi 20-dir. Bu 4-ün cəmi 20-dirsə, fikir verin A2, A3, A4-ün cəmi 16-ya bərabərdir. Ya götürüb burada nəzərə alsaq, A2, A3, A4-ün yerinə 16 yazsaq 4-ün üstünə 16 gələndə 20 el yerdəyə A1 xanasında qiyməti olar 4. 72-ni də bildik. Gəldik 73-cü suala. Bir ingiliscənin də Azərbaycan dilində verilir. İndi siz hansında istəsəz baxarsınız. Mən dilimizi qoruyaq deyib keçirəm o birsinə, amma baxın. Burdakını deyəcəyəm ki, odd 3 dənədirsə, üç tək ədəd də axı, tək səhifə deməkdir, even. 4 dənə hərf var deyə, even yazılsaydı burada. 4 dənif var deyə, 4 cütlüdür deyə, cüt səhifə sayını bildirirdi. Oradan sürətli yadda saxlaya bilərsiz. Qısacası, indi nədən gedir söhbət? Burda hesablayacağıq. Təbii ki, siz birinci printer məsələsini Word proqramında, Word testlərini işə gezəcəksiz, sonra bunun baxacaqsınız ki, mən çünki çox üzərinə qalmayaq deyə birbaşa hesablama hissəsini deyəcəm burada. Məə baxın printerimiz hazır vəziyyətdədir. Şərtimiz də var yuxarıda. Eləni yəfsü bunun üzərində elyək çünki şərtdə görətdiyə. Şərtə çağıra göstərmir deyə. Aha. Özdə baxın, məsəl üçün dövlət imtahan mərkəzi belə bir sual hazırlayır deyə. Bax məsəllə real həyatda printerlə belə bir şey eləmək mümkün deyil. Sadəcə indi elirlər deyə biz də məcburuq ki belə şeyləri öyrədək. Oldu. Demə 30 səhifəli sənəddir deyir. Bunu deyir çapa vermişik. 30 səhifəli sənəd çapa verilib. Bu cümlə məndədir. İngiliscə Dialoq pəncərəsini, yəni əmrini verdikdə, aslan dialoq pəncərəsinin page sahəsinə page sahəsinə 17 12 17 21 33 38 39 daxil edildikdə, şəkillər üçün seçimlərə əsasən neçə səhifə çap olunur. İndi baxın. Görürsüz burada yazılıb ki, tək səhifələr çap olunsun yalnız. Bunu ağlımda saxlayıram, tək səhifələr. Görs, çap olunacaq səhifələri burada qeyd eləyib pulsa da qeyd eləyib. İndi baxıram. O hissələ qeyd eləyibsə mən onlar arasından tək səhifələri seçməliyəm. Başlayıram tək səhifələri seçməyə. 1-dən 7-yə qədər. Nə var burada? 1 var, düzdür? 1-dən yeddi, 7-yə qədər deməkdir. 3 var, 5 var, 7 var. Bunları yazdım. Və 10-17 aralığında 13 var, 15 var. Bir də 17 bunu da qeyd elədim. Sonra 21 33 aralığında 21 23 25 27 və 29 bunu da qeyd elədim. Amma götürüb 21 33 aralığında 31-dən 33 də var axı. Onları qeyd eləmirəm. Nəyə görə fikir verin burada? Nə yazılmışdı? 30 səhifəli sənəd çapı verilib. Sənəd 30 səhifəli idisə 29-dan sonrakı bu yazılan səhifələr çıxar çapdan çıxmazda, düzdür? Demək, ona görə bunlar yoxdur. Görürsüz, 30-cu səhifəyə qədər bütün tək olan səhifələrin hamısını qeyd elədim. Bizdə çapdan çıxacaq səhifələr bunlardır. İndi sayıram. 1 2 3 4 5 6 7 8 9 10 11 12 dənə səhifə sayı var. Görürsüz yazdım. 12 səhifə. Oldu, görürsüz 12 dənə səhifə sayı. İndi də yazılıb burada, sadəcə bir üzünə çap eləyəcək vərəqin. Yəni bir dənə vərəqimiz var dedim. Bu vərəqin ancaq bir üzünə çap eləyir səhifənə. Arxa üzü boş qalır. Düzdür? İndi bizim 12 dənə səhifəni bir vərəqin bir üzünə çap eləmiş olsaq, neçədən vərəqimiz tələb olmuş olacaq? Yəni təkrarlayaram. Görsə 12 səhifədir. 12 səhifədən Bir dənə səhifə bura çap olunmayacaq, arxası boş qalacaq, düzdür? O deməkdir ki, hər bir dənə səhifə bir dənə vərəq aparır. Görürsüz, buna əsasən bildim. Buralar onsuz da bizə lazım deyil. İndi e, printerin izah dərsinə biləcəksiniz onsuz da. Bunlar dey, bular üzərindən çox danışmıram. Bir də bura baxıram ki, bir vərəqdə bir səhifə çap olunmur elə. Ona görə də bir vərəqə görsə bir dənə səhifəni yazdım, arxası boşdur. Deməli, bir dənə səhifə bir vərəq aparırsa, 12 dənə səhifə 12 vərəq aparır. 12 vərəq aparmış olur. Düzdür? İndi 12 səhifənin 12 vərəq apardığını bildik. Bir də burada nə var? Kopyalama məsələsi var. İki şəxs üçün. Buna şəxs kimi baxacaqsınız. İki nəfərə veriləcək bu 12 vərəq. 12-ni də 2-yə vurmuş olacağıq. Olmuş olacaq 24 vərəq. Deməli, neçə vərəq lazım olur? 24 vərəq lazım olmuş olur. Bu sizin üçün elə qəliz bir şey kimi gəlmiş ola bilər, amma birinci nə edirsiniz? Yenə təşəyyihiram. Birinci baxırsınız printer məsələsinə Word dərsimizdən. Ordadakı izahların hamısını başa düşəndən sonra, dərk eləyəndən sonra mən burada sadəcə sürətli bir şəkildə keçmiş oldum. Oldu? Tez qayıdırsınız, gəlirsiz, buna baxırsınız, ondan sonra burada bir probleminiz qalan deyil. Oldu? Bu sualda izahını bitirdik. Doğru cavabımızı bildik 24'dür. Gəldik keçik növbətə suala. Şəbəkə istifadəçilərinin birgə istifadə imkanları olmayan resullar deyir hansılardır? Cavablardan birini və ya həmçinin neçəsini seçməliyik. İndi burada baxın, plotterdir, sonra printerdir, skanerdir. Bunlar şəbəkəyə qoşulmuş bir neçə kompüter varsa, çoxlu istifadəçi tərəfindən rahat-rahat istifadə edə bilərlər. Məsəl üçün mən öz kompüterimdən plotterə və ya da printerə hər hansısa bir şəkil göndərə bilərəm, çapı çıxar və ya da başqa bir də eyni şəkli öz kompüterindən eyni printerə, plotterə hər hansısa bir şəkli göndərir, çapı çıxarır, sonra gedib onu götürürər. Eyni şəkildə skanerdən Hər hansı bir skan olunmuş şəkil mənim kompüterim tərəfindən də götürülə bilər, yəni mənim kompüterimə də ötürülə bilər, yəni digər bir kompüterə də ötürülə bilər. Yəni ortaq istifadə oluna bilər bunların hər biri. Amma prosessor hər bir kompüterin özünün prosessoru olur, düzdür? Bir çox istifadəçi tərəfindən istifadə, bir, bir yerdə istifadə olunan bir şey deyil. Eyni şəkildə data kart. Mənim kompüterim üçündüsə data kart, mən istifadə edirəm bununla. Portativ port qoşaraq digərlərinin istifadəçi üçün şərait yaratmaq olar. O başqa məsələ, amma çoxlu istifadəçi tərəfindən istifadə olunması anlamına gəlmir bu. Oldu. Ona görə nə olmalıdır? 1-nə 3 bunlar istifadəçilərin birgə istifadə imkanı olan resurslar deyillər. Amma plotterdə, skanerdə, printerdə çoxlu şəxs tərəfindən istifadə tərəfindən rahat rahat idarə olunub istifadə olunur. Qaldı bir daha 75-ci sual. Dəyər nümunəyə əsasən uyğunluğunu müəyyənləyin. İndi kommersiya təşkilatları .com-dur. Domenlərimiz də bunlar bizim sura hərbi müəssisələri miltare mil sura şəbəkə agentliyi network görsə yazılır nöqtən, .net formatında saytlardan bilmiş ola bilərsiz. Beynəlxalq təşkilatlar international görsə info formatında yazılır. Qalı qeyri-kommersiya təşkilatlarda organization oldu org. Nə baxırıq? Görs 1ə, milə nə uyğundur? Bəy uyğundur. Yazdım 1ə b. Oldu özə sınaqlarda yazmalı olduğunuz qayda. Sonra international olmalıdı 2-yə d. International bunu yazdık. Sonra qaldı organization, org 3-ə də uyğun olmalıdı e. Deməli tapmış olduq ki, 1-ə b, 2-yə də 3-ə edir. Bununla da bu savalların izahını bitirmiş olduq. Əsas səhv etməyin düşməyin bu savalların hamısını öyrənməyiniz üçün. Ən əmərli suallardır. Hələ bu tiptən suallar çox yazmış olacaqsınız. Maksimum dərəcədə motivasiyəyik. Növbəti sınaq dərslərin görüşərik. Hələlik.